Şəmkirdə fərdi təsərrüfatda saxlanılan 150 başa yaxın qoyun tələf olub. Səbəb xırdabuynuzlu heyvanların saxlanıldığı tövlənin uçmasıdır. İzləyək video materialı. Şəmkir rayonunun Abbaslı kənd ərazisində güclü yağış köhnə tövlənin uçmasına səbəb olub. Həmin vaxt içəridə olan 300 qoyundan 137-si dağıntılar altında qalaraq tələf olub. Təsərrüfat sahibi Arzu Məmmədovun sözlərinə görə, Sovet dönəmindən qalan köhnə tikilinin torpaq damı 2 gün əvvəl başlayan güclü yağıntı nəticəsində ağırlaşıb və tövlə yükə tab gətirə bilməyib. Camadın köməyindən özümüz biraz salama çıxartdıq öləni. 137 başda tələfləndi. Təxmin nə qədər ziyandı? Yəni, bir 25 min var. Ərazidə Şəmkir rayon baytarlıq idarəsinin əməkdaşları profilaktik tədbirlər aparıb. Dağıntılar altında qalan heyvanlar çıxarılıb. Dezinfeksiya maşından bir yerdə həkimlərimizlə biz gəlmişik, 3 gün olubdur, 3 günün altında 130 başa qədər xırda buynuzlu heyvan qalıb, məhv olmuşdur. Bir neçəsi də zədələnmişdir. Zədələrə hal-hazırda baytar qulluğu gedir. Ölən heyvanların xüsusi qazılmış çalalarda basdırılması və dezinfeksiya işləri baytarların nəzarəti altında aparılıb.